Bakıda 30 yaşlı qadın özünə qəsd edib. Hadisə Nəsimi rayonu Cavadxan küçəsi 31C ünvanında qeydə alınıb. Belə ki, 1994-cü il təvəllüdlü Zemfira Həmidova özünü çox mərtəbəli binanın 12-ci mərtəbəsindən ataraq həyatına son qoyub. APO TV-yə açıqlama verən hadisə şahidi binanın komendantı Şamil Rızayev deyib ki, Zemfira Həmidovaya mane olmağa çalışsa da artıq hər şey üçün gec olub. Oturmuşduq, gördük səs gəlib, perforator səs işləyir. Çıxdıq, biraz yaxınlaşdıq, binadan aralı belə baxdıq yuxarı ki, görəsən kimdir işləyən orada, nə səsdir bu. Gördük, bir dənə qara paltarlı adam durub 12-ci mərtəbədə, düz balkonun qabağında. Üzü bu tərəfə sarı. Bu qılçasını çıxart, taşırdı, ayağının birini çölə, biri çərdi. Tez-tez də belə qırağa yıxılmaq istəyirdi, özünü saxladı bir-iki dəfə. Biz də burdan nə qədər qışqırdım, gördüm, yox, elə hey diqqətlə baxır fikri məndə. Oradan qaçdım qapıya tərəf ki, gedim oradan onu hadisə yerinə, gedim görüm kimdir, o niyə, nə eləmək istəyir orada. Qalxdım 12-ci mərtəbəyə, heç gördüm, ara qapı var orada, liftdən çıxanda pləkənə qapı var. Gördüm, qapı açıqdır, heç kimdə yoxdur. Oradan aşağı baxan dördüm, düz ağız üstə, düz buraya düşübdür. Bax, bu da qan ləkələridir. Kameraya danışmaq istəməyən qonşular iddia ediblər ki, mərhum Zemfira Həmidovanın uzun müddət övlad sahibi ola bilməməsi və ailə daxili təzyiqlər onun bu qərarı verməsinə səbəb olub. Onlar həmçinin bildiriblər ki, həyat yoldaşından boşanan Zemfira Həmidova bir neçə gün imiş ki, valideynlərinin evində yaşayırmış. Qeyd edək ki, faktla bağlı araşdırma aparırlar. Ləman Salihova, Arif Əliyev, APO TV.